Azərbaycan və Türkmənistan əməkdaşlığın strateji inkişafına sadiq qaldığını bir daha təsdiq edib bu fikirlər. Azərbaycan və Türkmənistan prezidentlərinin mətbuata birgə bəyanatında səslənib. Prezident İlham Əliyev qeyd edib ki, Türkmənistan dövlət başçısının səfəri zamanı imzalanmış sənədlər onsuz da çox geniş olan müqavilə hüquq bazasını tamamlayır. Daha əvvəl özünün Türkmənistana rəsmi səfəri zamanı 20-dən çox, bugün isə 20-yə yaxın sənəd imzalandığını xatırladan dövlət başçısı deyib ki, bu, ölkələrimiz arasında imzalanmış bütün sənədlərin təxminən yarısı deməkdir. Bu, onu göstərir ki, son il yarım ərzində biz müqavilə hüquq bazasının möhkəmlənməsi baxımından çox böyük yol keçmişik. İmzalanmış sənədlər arasında dövlət başçılarının birgə bəyanatını xüsusi qeyd etmək istərdim. Bu sənəddə bizim niyyətlərimiz, dünyada, regionda vəziyyətə verdiyimiz qiymət və gələcəyə istiqamətlənməyimiz öz əksini tapıb. Mən həmçinin hesab edirəm ki, birgə bəyanatın mühüm bəndlərindən biri ölkələrimizin ərazi bütövlüyünün, sərhədlərinin və suverenliyinin toxunulmazlığının bir daha dəstəklənməsi, eləcə də münaqişələrin beynəlxalq hüququn prinsipləri və ərazi bütövlüyü, sərhədlərin və suverenliyin toxunulmazlığı prinsipləri əsasından həll edir. Biz müasir mərhələdə siyasi, iqtisadi, mədəni, humanitar sahələrə aid məsələləri də nəzərdən keçirdik. Siyasət məsələlərinə gəldikdə, vurğulamaq istərdim ki, Azərbaycan regionda Türkmənistan üçün strateji tərəfdaşdır. Bunu bir daha vurğuluyuram. Yəni, bizim mövqelərimiz çox cəhətdən oxşardır. Biz bütün dünyada və regionda, mən Mərkəzi Asiya, Cənubi Qafqaz və Xəzər regionunu nəzərdə tuturam. Sabitliyin və təhlükəsizliyin tərəfdarıyıq. Qeyd edildiyi kimi, biz bütün bu tədbirlər məhz beynəlxalq strukturların, Birləşmiş Millətlər Təşkilatının, Avropada Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatının, İslam Əməkdaşlıq Təşkilatının, İqtisadi Əməkdaşlıq Təşkilatının himayəsi altında Müstəqil Dövlətlər Birliyinin və digər beynəlxalq qurumların xətti ilə həyata keçiririk. Buna görə də Azərbaycana təşəkkür edirik. O, beynəlxalq arenada Türkmənistanın bütün mövqelərini dəstəkləyir. Позиция Туркменистана, Азербайджана поддерживается на международной арене.